Salam hörmətli tamaşaçılar, xəbərimiz var efirdədir, studiyada Elnarə Məmmədlidir. Masallı şəhər sakini idarə etdiyi VAZ 2107 markalı avtomobillə toy kervanında avto xuliqanlıq edərək yol hərəkəti qaydalarını kəbud şəkildə pozub. Bununla o digər hərəkətli yol hərəkəti iştirakçılarına ciddi təhlükə yaratmış olub və sonradan onun etdiyi avto xuliqanlıq hərəkətləri sosial şəbəkələrdə paylaşılıb və həmin şəxs polis əməkdaşları tərəfindən saxlanılıb. Onun sürücülük hüququ 1 il müddətində məhdudlaşdırılmaqla 15 günlük inzibati qaydada həbs edilib. Təbii ki, bu cür halların yaşanması heç də xoşa gələn sonluqla nəticələnmir. Bu arada Bakı şəhər Dövlət Yol Polisi İdarəsindən piyadalara yol verməyən sürücülərə xəbərdarlıq edilib, bildirilib ki, bəzi sürücülərin tələskənliyi və məsuliyyətsizliyi ucbatından ağır faciələrə səbəb olan yol nəqliyyat hadisələri baş verir. Hər bir sürücü piyadalara münasibətdə qanun vericinin tərəflərinə uyğun rəftar etməlidir. Sürücü nizamlamamayan piyada keçidinə daxil olan piyadaya və yol ayırıcından sağa və ya sola dönərkən dönəcəyi yolun hərəkət hissəsini keçməkdə olan piyadalara yol verməlidir. Sürücülər unutmamalıdır ki, yol hərəkəti haqqında qanun onların üzərinə hadisədən maksimum yayılmaq üçün öhdəlik qoyub. Yəni Sürücünün idarə etmədə diqqəti olduqca əhəmiyyətlidir. Sürücüləri bu tərəflərə əməl etməyə və bədbəxt hadisələrə zəmin yaratmamağa çağırırıq. Qazax rayon sakinləri Şükür Məmmədov və Ələddin Əfəndiyev polis əməkdaşları tərəfindən saxlanılıb. Şükür Məmmədov şərti alıcıya narkotik vasitə satarkən tutulub və onun üzərinə baxış keçirilən zaman 8 ədəd kibrit qutusunda olan marixuana aşkar edilərək götürülüb. Ələddin Əfəndiyev isə dindirilmə zamanı qanunsuz olaraq əldə etdiyi odlu silahı rayon ərazisində gizlətdiyini etiraf edib və əraziyə baxış zamanı 1 ədəd Makarov tipli tapanca, 3 ədəd sandıqca və 21 ədəd patron aşkar edilərək götürülüb. Və sonda İdeya İctimai Birliyinin təsisçisi və rəhbəri Leyla Əliyevanın təşəbbüsü ilə həyata keçirilən bizim həyət layihəsi çərçivəsində növbəti abadlaşdırılan həyət sakinlərin istifadəsinə verilib. Bu Bakının Nəsimi rayonu Seyid Cəffər Pişəvəri küçəsi 14/20 ünvanında 800 nəfərə yaxın sakinin yaşadığı binaları əhatə edir. Bizim həyət layihəsinin əsas məqsədi Bakı həyətlərinin ekoloji cəhətdən təmiz və abad edilməsi, yaşlılıqların bərpası, sakinlər üçün təhlükəsiz və rahat yaşayış şəraitinin yaradılmasıdır. Abadlaşdırılan növbətdə həyəttə bütün yaş qrupları üzrə uşaqların inkişafı üçün əlverişli şərait yaradılıb. Müxtəlif idman qurğuları, futbol və şahmat meydançaları, kişisöfətgə, oturacaqlar, tullantılar üçün qutular yerləşdirilib. Abadlaşdırılan həyəttə heyvanlar da diqqətdən kənarda qalmayıb, hətta quş yuvaları, it damı belə quraşdırılıb hayatımız əvvəl e, pis gündə idi. Sağ olsunlar, abadlaşdırdılar. Yollara asfalt çəkdilər, çoxlu oyuncaqlar qoydular. E, məsələn, biz çıxıb həyətdə şahmat oynayırıq, ayaqlarımızı gücləndiririk, futbol oynayırıq. E, təşəkkür edirəm. Bu abad həyatın açılması həqiqətən də e, çox yaxşı təsir göstərəcək. Burada qalanlara, o cümlədən uşaqlara, e, yəni yaşlılara, e, yəni passiv şəkildə oturmayacaqlar da, yəni idmanlarını edəcəklər. Belə hörmətli tamaşaçılar, bu günlü xəbərimiz vardan, sizə çatdıracağımız xəbərlər bunlar idi. İndi isə efiri həmkarım Günel Davud davam etdirəcək bir neçə dəqiqədən sonra İTV xəbərin saat 15-i olan buraxılışı ilə. Hər vaxtınız xeyir olsun Günel. Salam Elnarə. Günel, az sonra hansı xəbərləriniz olacaq? Ənladə ilk olaraq onu qeyd etdim ki, şəhid ailələrinin, müharibə veteranlarının və ələli olan şəxslərin reyestri xidməti yaradılıb. Bununla bağlı dövlət başçısı fərmanı imzalayıb. Azərbaycan və Türkiyənin din xadimləri Şuşa və Füzuliya səfər ediblər. Bununla bağlı da xəbərimiz var. Digər bir xəbərimiz isə ondan ibarətdir ki, Türkiyə prezidenti Rəcəp Tayip Ərdoğan Azərbaycan və İran məsələlərinə dair öz münasibətini bildirib və on da qeyd etdim ki, Almaniya Bundestaqının yeni rəhbəri seçilib, həmçinin Vətən müharibəsinin 31-ci gününə nəzər yetirəcək. Çünki bilirsiniz ki, bu il, daha doğrusu, bu gün Qara Yusifli kəndinin Ermənistan silahlı qüvvələri tərəfindən raket atəşinə tutulmasından birilə ötür. Həmçinin digər xəbərlərimiz də var. Bəli, Günel, olduqca maraqlı xəbərləriniz var. İTV xəbəri izləməyi unutmayın, hörmətli tamaşaçılar. Biz isə sizinlə sağollaşıram, sabah yenidən görüşəcəyik. Sağ olun, salamat qalın.